Bugün Nardaran hadisələri ilə bağlı məhkəmə prosesi növbəti dəfə təxirə salınıb. Prosesin təxirə salınma səbəbi isə onunla bağlıdır ki, məhkəməyə şahidlərin gəlməsi ilə bağlı problemlər yaranır. Bugün Nardaran işi üzrə keçirilən məhkəmədə növbəti dəfə yenə də təxirə salındı. Çünki dəfələrlə artıq şahidlərin gəlməsindən bağlı problemlər yaranır. Çünki bilirsiniz ki, Nardaran işində şahidlərin gətirilməsində problemin əsas səbəblərindən biri odur ki, çünki şahidlərə burada şahid istintaqda zor gücünə, yəni təzyiqlərlə alınmış ifadələrdən onlar imtina etdiklərinə görə ondan sonra onlara təzyiqlər başladı. Hətta bilirsiniz, iki nəfəri banditizm adlanan şöbəyə aparıb təhdid etmişlər ciddi şəkildə və onlardan hətta bəzilərinə ondan sonra şöbələrə polis şöbəsi 14-cü bölməyə dəvət olunub və orada onlara da tələb olunub ki, siz məhz istintaqda verdiyiniz ifadəni təsdiq etməlisiniz. Ona görə də görünür, həm məhkəməyə gəlməyə müəyyən mənada insanlar bu təzyiqlərə görə çəkinirlər və digər tərəfdə mən düşünürəm ki, açığı yəni biz bilirsiniz, Azərbaycanda avtoritar bir rejim var və istədiyini hər zaman edir. Mənimlə gəlir ki, məhkəmə işinin bu şəkildə yubadılması və ümumiyyətlə şahidlərin bu şəkildə işə gəlməsinə mane olunması, çünki bundan əvvəlki məhkəmədə gələn, ikinci bölümdə gələn şahid bildirdi ki, bundan əvvəl məhkəməyə gəlib ifadə verəcəkdi. Onu aparıb bölmədə düz bir gün saxlayıblar ki, ya buradakı istintaqdakı verdiyin ifadəni təsdiq eləyəcəksən, ya heç ora getməyəcəksən, elə buradan deyəcəksən ki, mən məktub göndərəcəksən ki, o ifadəni təsdiq edirəm, ya da ümumiyyətlə getməyəcəksən. Onu bir gün orada saxlayıblar. Demək ki, bu bilərəkdən hər hansı bir məqsədlə əngəl olmaqdır. Bu nə məqsədən olunur, açığı hələ bizə də bəlli deyil, amma bir şəkildə məhkəmənin yubadılması, prosesin ləngidilməsində görünür ki, hakimiyyətin müəyyən bir marağı var ki, hər dəfə beləntiyinə bu şəkildə məhkəmə iclasları təxirə salınır. İndi ikinci saat 2-dən sonraya təyin olunur. Artıq bir neçə dəfədir ki, ikinci bölmədə də 1-2 şahid gəlir və onlar da növbəti dəfə təyin olunanda yenə də bu şəkildə hər dəfə məhkəmə iclasları pozulmuş olur. Artıq 5 gündür ki, Talib bəy Karsa salınmışdı. Onun yazısı ilə bağlı Nardaran hadisə. Bəlkə də heç onunla bağlı deyil, amma mənə elə gəlir ki, o Nardaran hadisələrinin il dönümü ilə bağlı yazısı çıxdıqdan sonra həmin dövrə təsadüf etdiyinə görə mən hesab edirəm ki, buna görədir. 5 gündür, sabah mən səhv etmirəmsə, onun vaxtı bitməlidir. Məhkəmədə? Bəli, məhkəmədədir. Bəli. Bəs Fuad bəy nədir? Fuad bəy Karsa salınmır. Çünki bilirsiniz ki, müəyyən mənada o bu işə calaq olunmuş bir adamdır, yəni bir şəxs olaraq. Fuad bəy Karsa salınmayıb, hər hansı bir özünün dediyinə görə təzyiq yoxdur. Təbii ki, həbsxana şəraitidir, səhhətində müəyyən problemlər var. Amma əhval-ruhiyyəsi yaxşıdır, yəni mübarizə əzmi yerindədir, bu şəkildə.